Türkiye'deki proses ve onun neticesi, yani bu seçki prosesinin neticesi olarak Azerbaycan'daki bu vəziyyət necə değişecek? Erdoğan kalacağı təqdirde ne baş verecek? Erdoğan geleceği təqdirde Azerbaycan ve Cənubi Qafqaz siyaseti Türkiye'nin necə olacak? Bütün bunlar hamısı hem de bak bizim bu auditoriyanın en büyük arzularına daxildir ki, bu Türkiye bugünə qədər niyə tələb eləmədi tərtərişinə bağlı tutaqca anlayışları? Gələndər bəy, icazə versəniz, mən bu bir məsələyə müdaxilə edeyim, davam edeyim sonra. Bu tərtər məsələsi, yəni Azərbaycan dilində ən çox müzakirə olunan məsələdir. Yəni o baş verən hadisələr çox ətraflı, detallı, illərlə də burada müzakirə olunur, açılır, düşünülür. Yəni bu istiqamətdə bu telekanalın fəaliyyəti həqiqətən təqdirə layiqdir və müstəsnadır. Ama ben burada bir nüansı ile siz danışanda bir nüansı düşündüm ki, bunu da qeyd eləmək lazımdır. Aslında tərtər hadiselerinin baş verilməsinin mühim məsələlərdən biri de ondan ibarət ki, Rusya Azərbaycan ordusuna təbii ki nəzarət edir. Ama artık fərqindədirlər ki, Azərbaycan ordusuna yeni adamlar gəlir. Türkiyədə təhsil alan hərbiçilər gəlir. Və getdikcə onların sayı artır, getdikcə onların təsiri çoxalır. Ama bence bak, bu meseleye de xüsusi dikkat getirmek lazımdır. Yani Rusya'nın buradaki o Azerbaycan ordusunun deki rehberliğinde o yapılanan o şebekesi ki var. Onlar artık getirdikçe narahat olmağa başlayırlar ki, bu Türkiye'den gelen gençler, orada okuyup təhsil alıp gelen hərbiçiler getirdikçe Azerbaycan o ordusunun içinde müəyyən qədər güclənirlər. Hatta bu yəqin bu barədə sizin de məlumatınız vardı. O danışanlar mesela, hatta Polat Həşimova karşı belə oradan kimlerden ifade almağa çalışırlar vesaire. Bak kısası mənə gəlir ki, burada bir məqam da budur. Yani bütün tərəfləri açmışsınız, danışmışsınız. Yani bunu da demək lazımdır. Əslində görünür, Rusya ilə, Rusiyanın baş hərbi kəşfiyyatı yox, Qeyrusu ilə Azərbaycandakı o şəbəkənin, yəni bir, ola bilsin, yəni bunların davamlı olarak müzakirələri olur da, nə baş verir, nə qədər vəziyyətə nəzarət edirik, nə qədər vəziyyət nəzarətdən çıxır. Yəqin ki, bir məsələ də bu olub. Ya, buna getdikcə Türkiyədən təhsil alıb gələn, başqa yerdə təhsil alıb gələn hərbiçilər getdikcə Azərbaycan ordusunun içində güclənir. Rusiya da axı həm də nə Rusiyanın hərbi doktrini, nə Rusiyanın təhsil sistemi o qədər maraqlı deyil axı. Getdikcə nüfuzdan düşür, maraqlı deyil. Yəni bu baxımdan ola bilsin, bax bu qətliamın bəlkə də bir səbəblərindən biri də buydu. Fikirləşdilər ki, biz bu kənar təsirlərdən bu ordunu təmizləməliyik. Bunun üçün nəsə bir əməliyyat qurmaq lazımdır, bir oyun qurmaq lazımdır. Və o həmin o tərtər hadisələrinin fonunda da o Azərbaycan ordusuna Rusiyadan gəlməyən, Rusiyanın təsirində olmayan digər insanları necə etkisiz hala gətirmək, zəiflətmək. Yəni Azərbaycan ordusunun üzərində Rusiya öz monopoliyasını sanki bir daha gücləndirmək üçün mən düşünürəm ki, bu tərtər qətliamı törədirik. Ali Bey, ben özür dilerim. Siz dediniz ki, orduda milli kuvveler ya Rusya'dan, kenardan okuyan kuvveler güclənməkdədir. Bu doğrudan belədir, belə elə kadrlar var Azərbaycan ordusunda. Doğrudan kendi, yani gerçekten onun var ki, bugün Azərbaycana hərbiçilər yalnız vaxtilə Rusya'da okuyurdular, sonra Azərbaycanın özünde təhsil alırlar. Ama indi biz bilirik ki, diğer, xüsusilə də Türkiye'de təhsil alıp gələn hərbiçilərin müəyyən qədər təsiri, rolu var idi da, yəni bu artır. Yəni yəqin ki indi də ordunun içərisində müəyyən qədər onların mən bilən gücü var, təsiri var. Amma Rusiya bunların olmasını istəmir deyək. Rusiya burada monopolist olmaq istəyir. Təzə verin Əli bəy, bu faktı dəqiqləşdirək. Çünki xalqda yanlış fikir formalaşa bilər. Siz bir boş vaxtınız olanda xahiş edirəm Azərbaycan ordusunun rəhbərliyinin Wikipedia'da məlumatları var, oxuyun, baxın, görəcəksiniz ki, Zakir Həsənov başda olmaqla hamısı Rus kadrıdır. Rusya'da oxuyublar, Rusya'da akademiya bitiriblər, Rusya'da ayrı-ayrı nə bilim medal ordin alıblar. Hamısı bir nəfər, məsələn, Türkiyədə oxuyan, vaxtı ilə Əfəz etməyin, vaxtında göndərilən uşaqlar vardı o vaxtı. Mən o gün vermişdim Eyfərə. Mən gedib o vaxtı 92-ci ilin oktyabr, noyabr ayında rəsmi səfər zamanı mən gedib bu tələbələr görmüşəm, görüşmüşəm, videoya almışam onların hamısını, başqa tələbələr mülki universitetdə oxuyanlarla görüşmüşəm. O uşaqlardan heç biri bu günləri Azərbaycan ordusunun rəhbərinə deyillər. Sizdə hardan da bu məlumat ki,
Kurban Bey, mən Azərbaycan ordusunun rəhbərliyini nəzərdə tutmuram. Mən Azərbaycan ordusunun tərkibində deyirəm, Türkiyədə təhsil alan hərbiçilər var, bildiyim qədər. Təfsilatı təbii ki, məlumatlı deyiləm. İndi ola bilsin, bəlkə də bu barədə təfsilatı danışmaq da doğru deyil, hər halda hərbi məsələlərdir falan. Amma hər halda Türkiyədə təhsil alan hərbiçilər, onların Azərbaycan ordusunda bəlli bir çəkisi, bir, yəqin ki, bir imkanları var. Və mən düşünürəm ki, yəqin ki, bu tərtər qətliamının baş verməsində, yəqin ki, bir istiqamətdə bu olur ki, ümumiyyətlə Rusiya təhsilli olmayan, Rusiya işləməyən hərbiçilərin ordudan təmizlənməsi, dışlanması. Yəni, konkret deyək ki, Polat Həşimov, ən azı bu Türkiyədə təhsil alan gənclərdən biri idi və general, deyək ki, general hərbi rütbəsinə qədər gəlib çıxmışdı. Düzdür, o ordu rəhbərliyinin içərisində olmasa da ən az onun da bir müəyyən bir vəzifəsi var idi. Korpusların hansısa birində, səhv etməmişsə, mavin idi ya, ikinci korpusda, birinci korpusda bir müəyyən bir rəhbərlikdə vəzifə tuturdu. Yəni, söhbət ondan gedir ki, yəni, bunlar hiss edirlər ki, artıq orada təhsil alıb gələnlər getdikcə qalxır, yüksəlir, qabiliyyətlidirlər, sevinirlər. Yəni, müəyyən qədər belə deyək də bunların yerini sıxışdırırlar. Yəni, bir növ, bu yeni gələn o nəslin, Rusiya təhsilli olmayan, Rusiyanın təsirində olmayan hərbiçilərin bir növ təmizlənməsi, açıqçası. Yəqin ki, o tərtər qətliamında, tərtərdə baş verən hadisələrdə bir yəqin, mən istisna etmirəm ki, çox güman ki, yəni o qarşıya qoyulan məsələlərdən biri ondan ibarət. Təbii bir istiqamətdə odur. Amma Napoleon məşhur bir sözü var, deyir, başçısı şir olan qoyun sürüsü, başçısı qoyun olan şir sürüsündən güclüdür. Bizim ordumuzda nə qədərsiz deyən kimi Türkiyədə təhsil alan olsun, nə bilim, Amerikada təhsil alan olsun, Azərbaycan ordusu faktik olaraq 99% mən bunların hamısının tərcüməliyi ilə maraqlanıram, oxuyuram, izləyirəm bunu. Hamısı rusların kadrlardı bunlar. Və son vaxtlar yadıza gəlirmi bu Elbrus Orozov var idi. Nəzməddin Sadıqov tam ifşa olunduqdan sonra görün Rusiya nə oyunu oynayır. Özünün başqa bir kadrı Elbrus Orozov qabağa verib. Elbrus Orozovla Nəzməddinin heç bir fərqi yoxdur ha. Rusiya bağlılığına Elbrus Orozov biz Şuşadan tanıyırıq. Şuşanın təslim edilməsində o xidmətləri barədə bildiklərimiz var. Əli bəy, o həmin Elbrus Orozovu güya Nəzməddin Sadıqov ifşə eləmir, qəhrəman kimi təqdim elədilər. O nədir? Əvvəl Zeynalını həbs elətdirən oğlan nədir? Eynullah, Fətullayev. Çalışdırlar ki, onların əli ilə Elbrus Orozov güya bir qəhrəman milli şey kimi təqdim eləsinlər xalqa. Bu da əslən vətənilər istəyirəm, halqımız ayaq olsun. Bu, Rus KGB-sinin sınamış metodudur. Görəndə ki, bir kadrı artıq vurulub, bir işi olunubdur. Başqa bir kadrını da onun əleyhinə çatmaqla istəyirlər ki, onu xalqa qəhrəman kimi sırasınlar.